Bugün muzey mərkəzində Haqqına Sahib Çıx adlı reproduktiv sağlamlıq və hüquqlara dair kampaniyanın açılış mərasimi baş tutub. Yüksək səviyyədə təşkil olunmuş tədbirdə ictimai xadimlər və media nümayəndələri iştirak ediblər. Tədbirin təşkilatçısı Şəhla İsmail kanalımıza müsahibəsində tədbirin məramı və planları haqqında danışdı. Tədbir çox maraqlı bir yaradıcı formatda keçdi və Haqqına Sahib Çıx kampaniyasına start verdi. Bu, reproduktiv sağlamlıq və hüquqlara dair olan bir kampaniyadır və biz bir xeyli hazırlaşmışıq ki, bunu ərsəyə gətirək. Kampaniya bir çox komponentlərini özündə əks etdirəcək, müsabiqələr olacaq, təlimlər olacaq, maarifləndirmə işləri çox olacaq. Eyni zamanda müdafiə, hüquqi yardım və hekayələrin paylaşılması ilə bağlı bir xeyli təşəbbüslərimiz var ki, insanları bugünkü tədbirdə topladıq və çox müxtəlif auditoriyanı bura topladıq və mesajımızı çatdırmaqla xahiş elədik ki, bizə dəstək olsunlar. Bizdə hər il deməli, bir sıra tədbirlər, təşəbbüslər, müxtəlif təlimlər, forumlar və s. keçiriləcək, amma dəyişilməz bir şey olacaq ki, hər ilin dekabr ayında bu ildə daxil olmaqla böyük ilin nəticələrinə yökün vuran bir tədbir olacaq və hər dəfə çox maraqlı, yaradıcı bir formatda olacaq. Növbətisi elə qarşıda gələ dekabr ayında olacaq.